Botoks proseduru kosmetologiyada geniş istifadə olunan bir prosedurdur. Bu botulotoksinin inyeksiyasıdır və bu inyeksiya nəticəsində bizim aldığımız qırışların hamarlanması, hiperhidrozun müalicəsi və migreni müalicəsində geniş istifadə olunur. Ən çox tələbat qırışların hamarlanmasıdır. Bu demək botulotoksinin effekti əzələ sinir sinapsını blokada etməkdir və bu yolla isə biz lokal olaraq əzələni iflic edirik. Bu yolla bizim aldığımız əzələ yığıla bilmədiyi üçün əzələ relaks vəziyyətdə qalır və bu bizdə vizual olaraq dərinin hamarlanmasına, qırışların açılmasına gətirib çıxardır. Bunun belə deyək, insanlarda bəzi suallar ortaya çıxır. Botoks vurduqdan sonra bunun müddəti nə qədərdir? Müddət əsasən 6-8 ay davam edir. Bunu yenidən təkrarlamaq lazımdırmı? Bəli, ehtiyac var. Və biz botoks proseduru etdiyimiz zaman bəzi dərmanlardan, botoks prosedurundan öncə bu dərmanları dayandırmaq lazımdır. Bu dərmanlara daxildir antibiotiklər, bəzi deməli, sulfanilamid antibiotikləri, aminoglikozidlər və bəzi qeyri-steroid iltihab əleyhinə dərmanlar. Bunların istifadəsi 2 həftə 10 gün qabaq dayandırılmalıdır və botoks prosedurundan sonra 3 gün ərzində günəşdə qaralma, hovuz prosedurları, saunaya girmə bu prosedurları 3 gün 2 həftə ərzində biz məhdudlaşdırırıq və prosedurdan 3-4 saat ərzində pasiyent uzanmamalıdır, yəni uzanır pozisiya almamalıdır. Botoksun effekti vurulduqdan 3-4 gün sonra artıq özünü biruzə verməyə başlayır və 10 gün, 14 gün ərzində isə tam effektini göstərməyə başlayır. Qubay Rüstəmova, dermatovenerolog, kosmetolog, Bakı Klinik Mərkəzinin həkimiyəm.